Mayın 9'unda gündüz Bakıda, Abşeron yarımadasında cənub qərb küləyinin əsəcəyi 15-18 metr bölüsün saniyə ara 1-20-23. Mayın 10'da isə şimal qərb küləyinin əsəcəyi 15-20 metr bölüsün saniyə ara 1-23-28. Səhər yarımadanın bəzi yerlərində ara 1-30 metr bölüsün saniyədə güclənəcəyi gözlənilir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti xəbərdarlığı edib. Bildirilib ki, mayın 10'unda gecə və səhər yağış yağacaq. Mayın 9-u axşam qərb rayonlarından başlayaraq 10-u axşamadək bəzi rayonlarda hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dalğalı ərazidə qar yağacağı gözlənilir. Qərb küləyi əsəcək. Ara 1-15-20 metr bölüsün saniyə, mayın 10'unda ayrı-ayrı yerlərdə ara 1-25-30 metr bölüsün saniyədə güclənəcək. Çaylarda suluğun dərəcəsi artacaq. Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarında qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.